izleyicilerimiz, illər öncə bir şəxsiyyətsiz övlad öz qoca atasını soyuq havada küçələrə atmış. Bugün o ata öz dərdini zora danışacaq. Ata mənə hadisəni danış. Hadisəm olmuş etdim. Bu qəndə hadisəni demirəm. Hadisəni danış mənə. O mənə soyuq havada küçələrə verilişimizin baş sponsoru bir parka kalmasına təşəkkürümüzü bildiririk. Ey şəxsiyyətli əsikəsi, metrikasız övlad, öz atana sahibsin. Redin var. Zaur, əladır, biraz da şeylə. Bir bəlkü bir deyim geçsin. Əla olar, əla olar. Ata! Zabi, dur, həkim, həkim! Rating əladır, bəs statistik elədir. Haqlanırıq. Hörmətli tamaşaçılar, biz